İstədiyi təşəkkür eləyək bugün. İstədiyik təşəkkürlə başlayaq bugün. Həm əvvəla izləyicilərimizə, onlar üçün bizimkilər bir alqış göndəririk. Həmişə onlar bizi alqışlayası deyil ki, biz də izləyicilərimizi alqışlayırıq. Reytinglərdə bizi önə çəkdiyiniz üçün minnətdarıq sizə. Azərbaycanımızın hər bir yerindən, hər bir bölgəsindən, kəndindən, kəsəyindən, yaxınından, uzağından bizi seyr edən bütün izləyicilərimizə təşəkkür edirik. Var olasınız, yaxşı ki, varsınız. Bugün Beynəlxalq Dostluq günüdür. Həmçinin bütün dostlarımız var olsun. Sözün əsl mənasında yanımızda olan, bizə dəstək olan dostlarımız var olsun. Başda Rəşad müəllim var olsun, Rəşad Məhmədov var olsun, Dilarə xanım Əliyeva var olsun. Hal-hazırda bizi Nərmin xanım izləyirsə, Nərmin xanım var olsun. Yəni, ARB-də efirlərimizin mükəmməldən də ötə, mükəmməl olmağı üçün əlindən gələni edən hər kəs var olsun. Onlar heç də, onlar heç. Deyir, OTK-nın adını niyə çəkmirsən? Var olsun, hal-hazırda bizə baxan, izləyən orada OTK-dan efirini də, efir otağında nə qədər gəncimiz varsa, nə qədər çalışanımız varsa, hər gün məni görmək məcburiyyətində olan, məni diqqətlə dinləmək məcburiyyətində olan, düzgün yanlış danışığımıza baxan, riayət edən, bizi kəsib, tökən, lazımlı, lazımsız yerlərdə hər kəsə eşq olsun. Var olun, yaxşı ki varsınız, yaxşı siz də yaxşı ki varsınız, əziz operatorlar. Can, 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 cəmat deyib gedim aparıcıları görüm. Bizimkilər hamını saatlarla görürlər, beziblər bizdən, bezibsiz. Yox, onlar bizdən bezməzlər. Aç, elə bezirlər. Yox, necə ki, biz onlardan bezmirik. Mən bezmirəm, yalan nə deyim. Dördüncü günlər çəkiliş çox olur, ola bilər azıca bezək birbirimizdən. Mən də öz adımdan hamını salamlayıram, kollektivimiz adından. Dostluq günüdür deyirsən. Bəli. Kimin ki hal-hazırda yanında əsl dostu varsa, bayram onların bayramıdır. Həyatımda o qədər dostlar olub, hamısını elədim. Bu il ərzində elədim, bu yaşda elədim. Və yanımda hal-hazırda 2-3 dost var. Yəni, barmaqla sayılacaq. İnan mənə. Onlardan biri başda sözsüz ki, bayaq adını çəkdim, Dilarə xanımdır. Can. O mənim həyatımdır. O mənim dostumdur, canımdır, ciyərimdir. Elə bir şeylərim var ki, mən onunla bölüşürəm. Və ondan çox gözəl məsləhətlər alıram. Allah, son zamanlar yalan nə deyim, mən də çox şeyimi onunla bölüşürəm. Bəs nə? Gedirəyə getdikcə dərinləşir. Çünki insan birinci sirdir. Deyəcək sözü heç kimdən bölüşməz. Yalnız onda qalar. Və dost kimi sənin hər zaman yanındadır. İllərdir mən Dilarəni belə sevirəm və sevəcəm də. Digər dostlarım da o deyirəm, barma, onların da bayramı mübarə olsun. İnsanın yanında az olsun, saz dostlar olsun. Bəli, vacib az olsun, doğrudan da onu düşünən dostları olsun. Dünyada da qeyri-rəsmi olaraq qeyd olunur bugünkü gün. Mən də sən demişkən, o ələnmiş bütün dostlarımı salamlayıram buradan. Dost deyib, dost adı altında əslində, yəni, dırnaq arası dostları da salamlayırıq buradan. Onların da sayəsində biz əsl dostlarımızın qədrini bilirik. Doğrudan da hətta adam arada peşmançılıq da çəkir ki, bəzi doğrudan bizi sevən, bizə dəyər verən dostları arada bir unuduruq. Doğrudan unuduruq. Başqa bir səmtlərə yönəlirik və s. və laxır. Amma müddət zaman keçdikdən sonra doğrudan da sənin yaxşı və dar günündə yanında olan dostlarını görürsən. Və bugün çox qəribədir ki, artıq bizim sevincimizə belə şərik olmaq üçün o qədər az dost var ki, dostlar sevinmir artıq. Nə yaxşı günümüzə sevinirlər, nə hansısa bir şadlığımıza sevinirlər. Elə bir ki, o sevinci onlardan güclə alırıq. Hər kəsə əsl dost arzu edirəm. Dost sözü əslində qəliz bir sözdür. Bugün hamı bir-birinə dost deyir, can deyir, canım, cicim deyir. Amma biz dostlarımızı artıq bilirik. Bu yaşda əsl dostlarımızı artıq bilirik də, seçmişik də, qalanları gəldi, gedərdir. Qalanları ancaq özünü düşünəndir, qalanları öz həyatını idarə edəndir və səndən istifadə edəndir. Çalışaq onlardan uzaq duraq. Və dostluğu, bax, indi yaşımız, bəlli bir yaşımız var da. Demirəm, biz çox yaşlaşmışıq. Özdə çox bəlli. Yox, yəni gəlcində. Bəllidir yaşımız. Amma insan bir dostluğu, bir də sağlığı
uşağına mütləq şəkildə cavan vaxtı da qazanmalıdır. Sağlığı biz cavanlıqda qorumalıyıq ki, yaşlaşanda artıq bizim özümüzü, belə deyim də, orqanizmimiz gözəl olsun, təravətli olsun, xəstələnməyək. Dostu da cavan yaşında qazanırsan ki, o uzun illəri onunla bərabər keçirsən. Yaşlaşanda dost qazanmaq harada, hə, getdin, nərd atdın, çay içdin, biraz belə dedikodu elədin, danışdın, o dostluq deyil ki. Özü oğlanla qızın, ay nə bilim, dostluğu alınmaz filan deyənlər ki var, inanın ki, yəni yəqin ki, öz qəlbinizdə o qədər onu başqa cür düşünürsünüz ki, hamını da elə görürsünüz. Çox şükür Allaha, elə oğlan dostlarım da var ki, artıq 2003-cü hətta ildən bəri biz dostluğumuzu davam etdiririk. Yəni sözün yaxşı mənasında da dostuq. Amma bugün xanımlar da xanımlara artıq yaxşı dost ola bilmirlər, yalan nə deyim. Onun üçün də təkcik dostlarımız var ətrafımızda. Onların qəlbini bilək, onları qoruyaq. Dostluq günümüz mübarək olsun. Mübarək olsun. Bu gül çiçək nədir? Səhər təzəm. Bu gül çiçəyi də istəyirəm təqdim edim. Səhər-səhər bizim bir Səbinəmiz var. Daimi izləyicimizdir. Hə, sənin fanatın. Hə, işlə də çıxartmışdım bir neçə dəfə. Qəşəb belə gözəl qeyimdə, keçimdə gəlib dayanıb orada. Gülləri də həmişəki kimi əlində. Təşəkkür edirəm. Bax, bayaq dediyim o təşəkkür onlaradır əslində. Bayaq dediyim təşəkkür bizi doğrudan sevən, sayan, hörmət edən, sevgi ilə yanaşan və bizə hər gün baxan izləyicilərimizədir. Səbinə də onlardan biridir. Öpürəm səni. Səbişqa, maç eləyirəm səni çoxlu-çoxlu. Elə buralarda da əyləşib bizi izləyir, canlı efirimizi izləyir. Ay, xuruş! Sən gülü oraya qoy, daha gözəl görsənir. Mənim əlində gözəl görsənir. Yox, sənin əlində gözəl görsənir. İndi bura güllər gələcək onsuz da. Bugün özəl gün daha. Sözün kökü gül. Aha. Qalanda özü gələcək. Qoy, hər bir şey bak günlə başlasın, gülək. Bax, belə görünsün. Çiçək, hər bir şey. Bugün mən bükmə hazırlayıram, çox uzatmayacağım. Lavaşın arasında kalbasa, holland pendir, pomidor, xama və yumurta olacaq, soyutma yumurta. Evdə uşaqlarınız üçün hazırlayın, qızardın, görün necə bəhbəhlə yiyəcəklər. Amma istəsəz siz ora göbələk, toyuq filəsi, hər bir şey qata bilərsiniz. Əməli başlı yemək deyə bu. Biz bunu ara yemək adlandırırıq, qəlyan altı. Amma valla belə baxanda qəşən belə nejni doğrasan, incə yesən, əməli başlı yeməkdir yəni. Bəli, yeməkdir, mənə həmişəki kimi suyumu içim. Əli nə inir, əli necə? Dünən mənə nələr göndəriblər. Sən demə, əli ilə bizim bu bir diyaloğumuz, TikTokda əməli başlı özünə yer eləyib. Hə, partlayış. Sosial şəbə mənə dünən nə qədər attılar, nə qədər linklər göndərdilər ki, ay, bu uşağın sən ürəyindəkilərə bax. Görürsən. O sağ vermə dinəmi, məhəbbəti necə qadınları qucaqlamaq. Qadınları qucaqlamaq. Eybi yoxdur. Ay, Əlişqa, böyüyəndə baxacaq, amma güləcək bütün bunlara. Güləcək də, nə bilim, ola bilər, daha başqa bir şeylər düşünəcək. Bir qolunda bir qız, o bir qolunda da bir qız. Yox, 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 sən canı ilə bir olsun bəsimdir. Yox, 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 yox. Bir dəfən, birinci, axıncı, bəs salam. Canay, ana, maraqlıdır, əslində, indi bilənlər bilir də, oğul anası olmaq nə deməkdir, mən bilmirəm. Amma oğlu olanlar, bir az elə bir içinizdə qısqancılıq da var axı. Məndə yoxdur. İndi yoxdur da, böyüyəndə bölüşmə istəməyəcəksən oğlunu. Nə bilmirəm. Həmişə fikirləşirəm, mən ona inanırsan. Bilmirəm, valla, o deyir, yaşayarıq, görərik. Məsələn, mən qısqanaram qızımı. Mənə qızımdır, qısqanaram. İndi gör, oğlum olsa onu necə qısqanardım. Sən yamansın. Yox. Sən yamansın. Allah bilir ki, mən. Sən yamansın. Əlbəttə ki, bir tərəfdən də düşünürəm ki, həmişə qaynanaları adam demək istəyir ki, qurban olum. Sənin oğlunu xoşbəxt eləyəcəksə, sənin oğlunun üzü güləcəksə, yəni nə bilmi, o ailə ki, xoşbəxtlik və gülüş üstündə qurulacaqsa, niyə görə oğlumu qısqanım ki? Başı çəkmiş biri kimi, artıq danışmıram, yaxşı keçirəm. Danışma, sən Allah danışma. Danışmıram. Yaxşı başlamışıq güldən, çiçəkdən, danışmaqdan, dostluqdan. Hə, güldən, çiçəkdən, yaxşı da davam edək. Hayır, xurama. Hə, arada məni belə sustur, xayiş eləyirəm. Hə. Çünki sonra özümü saçma şəbəkələrdən yığışdıra bilmirəm. Məcidən. Hə. Məcid səni yaxşı necə susturdu, Sabir anı. Gördün. Dedim, Zümrüt, məni susturursa, amma indi sən Məcid nə yaman susturur. Gözündə də eynək, elə bir Jack London'dun. Nə xəbər idi? O, dünən bilmirəm nə baş vermişdirsə, axşama kimi də mesaj yazıb ki, bugün nə olmuşdu. Bilmirəm, gəldi adam, deyirəm, ay insan, sənin yerin mətbəxtdir, ged mətbəxtdə yeməyini pişir. Xuraman demiş ki, ən hasılt yeməkləri düşünür ki, nəsə eləyim, sonra cümum qonaqların üstünə. Rüzgar kimi gəldi belə, keçdi, getdi. Klip zat da çəkdi. Qısqandı məni, Nadirə, bilmirəm nələr baş verdi. Gördüm. Dünən bütün günü səni izləmişəm. Gecədə baxmışam sənə,
canlıda. Verilişdə də izləmişəm, bilmirəm niyə, bilmirəm nədəndir bu. Dünən o əli ilə olan videolardan sonradım, ya nədirsə bilmirəm. Eynəyin yoxdur. Yox. Qorxuram Məciddən saram, eynək taxanlardan. Yox, eynəyim yoxdur. Olmasın, olmasın. Bugün çox dəyərli qonaqlarımız var. Bugün ilki bizdə etmək istəyən, təqdimatını bizdə etmək istəyən, doğum gününü bizdə etmək istəyən insanlar var, dəyərlidirlər. Bu il ərzində mən onların hər birinə təşəkkür edirəm. Bugün də bax, o sənətkarlarımızdan biri studiyamızda olacaq. Nə xoş bizə ki, biz onun şad gününə ev yiyəsi sayılırıq da bugün. Biz hə, onun ev yiyəliyini edirik. Gəlir bizdə öz doğum günü qeyd etməyə. Hətta doğum günü ilə də yanaşı. Bəzi sürprizlər də var ki, onlar haqqında da danışacağım birazdan. Sizin adamı tanıyırsınız? Sin adam. Növbəti sponsorlar haqqında isə birazdan. Bəli, Respublikamızın xalq artisti. Gözəllər gözəli. Bayaq dediyim kimi, bir xanımın ki adı Gül ilə başlayır. Yəni, Gül də bilirsiniz də, həm belə Gül, həm də belə Gül. Hələ onun yanaqları güləndə, məncə, bütün el aləm, dünya gülür. Bəli, bugün o xanım bizimlə bərabərdir və özəl günündə də məhz Xəbər Ətər dolmağı tərcih etdi. Gül Yanaq Məmmədova gəlir, Xəbər Ətər başlayır. Səhnəmizin ən incə ruhlu, gözəl, zərif leylilərindən biridir. Səsi gözəl, özü gözəl, avazı mükəmməl. Azərbaycan və Özbəkistanın xalq artisti Gül Yanaq Məmmədova. Bu sahillərdə sən bağışladın, o zərif əllərdə sən bağışladın. Gül Yanaq Məmmədova səhnəyə çıxdığı elə ilk gündən sevilməyi bacardı. Özünə məxsus naxışa sahib olan Məmmədova musiqi sevərlərin ürəyində taxt qurmağı bacardı. Neçə-neçə əsərlərə, musiqilərə can verən sənətkar ölkəmizi dünyanın dörd bir tərəfində hər zaman yüksək peşəkarlıqla təmsil eləyir. Yanaq Məmmədova deyiləndə ağla gələn ilk adam bacısı Gülyaz Məmmədova olur. İki bacı sözün əsl mənasında böyük sənətkar adının haqqını verməyi bacarıb. Ömrünün ən gözəl illərini səhnələrdə keçirən Gül Yanaq Məmmədovanın uğurunun bir sirri də ailəsi, dörd övladıdır. Xəbər Ətər kollektivi olaraq sənətkarı doğum günü münasibəti ilə ürəkdən təbrik edir, ona yeni yaradıcılıq uğurları arzu edirik. Bəli, can, hələ azdır, azdır. Sizin üçün nə etsək azdır. Çox sevindirdiniz, xoş gördük. Yaşım, mən bir də bağıma basımdan qoyum. Onun da uğurlu qadındır. Əsas yeni yaşın sağlıq gətirsin. Canın, canın sağlam olsun. Ürəyin onsuz da gözəldir, onu hamımız bilirik.
illərdir ki, bu belə davam edir. Sizsiz məni gözəlləşdirən bu sevgi, bu məhəbbət. Bilsəniz, bugün nə işlərə imza atıb bura gəlib bu saata qədər? Yəni, orkestrdən iş görüb bura gəlmək nə deməkdir? Orkestrdən zaf səs yazmadan gəlmiş. Ondan öncə imtihan götürmüşəm İncəsənət Mədəniyyət Universitetində Teyib Aslanovla. Can, Teyib Məhz. Səhər salamlayıram, səhər tezdən qaçıram. Qoxdum efirinizə gecikərəm. Ona görə... Ona görə qız belə qalır. Hələ Meriş kimi qaçacaq axşama. Meriş kimi hələ qaçacaq axşama qədər yəni. Ona görə həmişə formadasınız. Və bugün də sizi təbrik etmək üçün bizim də qonaqlarımız var. Bəli, bəli, bəli. Respublikamızın əməkdar artisti Qorxmaz müəllim, Qorxmaz Qurbanov buradadır. Xoş gəlib, səfalar gətirib. Xoş gəlib, səfalar gətirib. Deyirəm, bəyəl özünə ki, video çəkirik. Maşallah, üzündən nur yağır. Deyirəm ki, üzündə, ifadəsində elə bir tarix yatır ki. Hadi sənə Qurban. Mənim dostum, qardaşım, sevdaşım, çox sevirəm onu, illərdir, 20... Cavan qız, cavan oğlan. 25 ilini, 30 ildə səhnədəyəm, o 25 ilini birgə çalışmışıq. Amma buradan onu da qeyd edeyim ki, bu il, bu ay, bugün sabah mənim, 2 gün sonra, 3 gün sonra da onun, hər ikimizin yubileyidir. Ona görə mən onu istədim, görüm burada. Nə qədər insan saydı Lalə xanımda, kim ürəyinizdir, dedim ancaq Qorxmazı istəyirəm, bir də bir gözəl bəstəkar bacım var. Çünki hər il bu insan mənim doğum günümü, 8 mart günümü, elə bir il olunur, təbrik eləməsin. Az vaxt deyil, 25 il. Yəni, bugünkü gündə möhkəm ailələr qurulur, 20 illiyi olanda sevinirik. Hələ görün, dostluğun 25 ilini qeyd etmək nə deməkdir? Həm dostluğumuzun 25-i də keçmişik. Ümumilikdə götürürük. Ümumilikdə götürsək, 35 yaşınız varsa... 96-dan 95-dən. Hə, da keçmişik də. Yox, çox olub. Çox olub, 28 il. 28 il. 25 yaşında, 20 yaş bunda. 25 yaşımız olur da bizim. 25 yaşlar olur. İkini toplamak. Əsas ruh zaman olsun. Ama ikimizin de bürcəyinidir. O mənim əksim, mən onun əksim. Mən heç əkizdən yola gedə bilmirəm əslində. Ay, biz çox yaxşı adamlar. Olan da fərqi var. Ayın əvvəli ortası artırır. Doğrudan əkizlər bürcü, məsələn, tanıdığım bütün əkizlər bürcü, doğrudan da əkizlər kimidirlər. Bir gün belə olurlar, bir gün... Bizim biz yaxşı əkizlər. Bizim həm bürcümüz əkizlərdir, həm də özümüz əkizlərdir. Biz yaxşı əkizlərdir, biz yaxşı əkizlərdir. Xoş gəldiniz. İlləriniz əlinizdə qaldı. Çox sağ olun. Ay, Qorxmaz, çox sağ olun. Həziyyət çəkəmsək, gəlməlim. Necəsiz? Zümrüt hamı özünü ilə sellər, deyə biz de. 25 il onunla olsa da, mən də 17 yaşından televiziyadayım, sağ ol. Bugün də 39 yaşım var, sağ ol. Heç verilməz. Hələ qeyd edəyəcəm, 39 hələ olmayıb. Hələ 2 aydan sonra olacaq, 38 sayılır. 17 yaş oxşuyur. Heç verir, zümrüt deyişmir. Bir bax, bir ayında ona yaş vermək olar. Ürəyi, ruhu gözəldir. İnsanın iç dünyası gözəl olanda özü də elə günü-gündən gözəldir. O sözü mənim 10 dəqiqə bundan qabaq. Yaş önəmli deyil. Məncə də, valla yaş statistik olaraq onsuz da getməlidir də. Hər il, bəs necə hesablayaq? Nəyisə, hər il statistik olaraq, yəni bu bir artıq qayda qanun kimi yaşdır da, bir il üstünə gəlir. Amma məncə əsas olan daxili ailəm və ruhdur. Nəyisə, təsəllilərdən sonra eləşə bilərik yerimizə. Özümüz-özümüzə təsəlli veririk. Heç təsəlli deyil Zümrüt. İnsan necə görünürsə, insanın ruh halı necədirsə, yaşı da o cürdür. Yəni bugün biz elə hamımız, bax burada neçə nəfərdə, neçə yaşında özümüzü hiss ediriksə. Şəxsən mənim üçün bir 20 yaşlı qız var. Bəli, İnanırım ki, elə mənimdə də yəni. Mən daxilimdə 20 yaşlı bir qız var. İstəyirəm Gülyan xanım çəkimlə əlaqədər eləyə bilmək. Atlanım, düşüm, oynayım, qışqırım. Yəni bir çılğın həyat istəyirəm. Sadəcə kilom ona icazə verim. Amma daxilə yenə deyirəm, 20 yaşında bir qız bax burada oturub. Mən də istəyirəm. Nə istəyirsən? Çılğın həyat. Allah nəsib eləsin sənə. Həmişə gözəl olun, həmişə ətrafınızı gözəl insanlar bəzəsin, gözəlliklərlə yaşayın. Bir də həmişə söylürük ki, valla, insan sevdiyi işlə məşğul olursa həmişə gəncdir. O işdən biz enerjini alırıq. İnanın Allaha ki, ikicə gün tətil filan olur, iki gün
bəs eləyir mənə. Artıq bax oturur. Biz işsiz olanda yoruluruq. Mən işləmək istəyirəm, mən qaçmaq istəyirəm ora bura. O Çin filosofu var, Konfusiyon gözəl bir sözü var. Deyir ki, əgər ömründə bir dəfə işləmək istəmirsənsə, sevdiyin qəlbəfə yaxın sənətlə məşğul ol, onda sən işləməyəcəksən. Bayan, o söz bizə sənətə aid, inanın mənə. Biz səhər düzdür, çıxıb evdə, amma sevdiyi sənətdir. İnan mənə, ola bilər fiziki yorğunluğu var. Fədakar qadındır hətta. Biz elə hamımız belə bu gün deyirik. Hamımız belə, özü də dayab, bir gündə neçə iş görür. Biz hamımız yaşayırıq, inanın mənə. İnanın, o səhnəni ümumiyyətlə sənətə gələ sevəsən. Burada maddiyyat falan bir fanat olasan, ümumiyyətlə, teatra bağlı insan olasan. Ümumiyyətlə, yaradıcı insanlar belə olmalı. İllərdir beləyik. Qorxmaz həm mənim keçmişim, həm bugünüm, həm sabahım, həm dəyərlim, əzizimdir. Biz birgə o yollara addımlamışıq. Mahnı teatrından qarış-qarış xarici ölkələri gəzmişik, rayonlarımızı, bölgələrimizi, bütün hərbi hissələr, əskərlərimiz üçün. Mən ölkə daxilini saymıram. Ölkə daxilindən kənar. Hərbi hissələr, xəstəxanalar, inanın, Mürtam, elə sayalım ki. Hamısında birgə ustadımız Kamil Vəzirovun ruhu şad olsun, biz ətrafına toplayıb, inanın, biz hamımız sənət aşıqları olaraq bu yolda yürümüşük, yorulmadan. Yəni, burada biz maddiyyatı gözləməmişik. İndi özündə də belədir. İndi də belədir. O özü hardan gələr, ona Allah nə yazıbsa, o gələcək. Amma biz onu düşünərək bunları eləmədik. Biz sənətimiz üçün, musiqimiz, mədəniyyətimiz üçün, işimizi sevdiyimiz üçün. Cavan insanlar da teatrı yadıva gəlir, gəlmişdir cavanlar. Allah vəzirəm ruhunu şad eləsin, doğrudan da bizə o öyrək. O da zarafat döyrəşib, böyükdə oynandı, 25-də. Ailədən də çox şey aslıdır da, gidən axam, ailədən. Sizi sevən, sizə dəyər verən, yəni gözəl bir ailəyə sahibsiniz. O ailədə insanı, bəli, ailədə insanı yaşadır. Sənətin qarşısını kəsməyən, sənin yolunu kəsməyən. Başa düşən insanı. Ziya eşidir də bizi, Ziya çox sağ. Ziya salamlarız. Ziya mənim ən yaxın dostlarım, dostumdur. Ekrandan evdən izləyir. Həm də bugün bilirsiniz də nə günüdür? Beynəlxalq dostlar günüdür. Bəli, dostlar günüdür. Ömür gün yoldaşınla həm də dost olmalısan. Bəli. Nəsə sevgilinlə gələk, birinci dost olmalı. Dost olmalısan, dost olmasan, o inam, o etibar bir-birinə o inam olmalıdır, orta etibar olmalıdır ki, o zaman həyatda gözə hər şeyin var da problemi evdə çöldə. Günahın yoldaşı salamladı, mən də öz yoldaşımı salamladım. Fürsətdə istifadə edir. Bizi biz eləyən həm də onlardır. Bizi biz eləyən, inanın, evdəki onun yoldaşı, mənim də öz yoldaşı. İnanın, mənə dözmə ya. Bugün doğum günümüz olaraq bizi dünyaya gətirən analarımızı. Onları da salamladım. Atalarımıza buradan çox sağ olun deyirik ki, onlar bizi böyütdülər. Biz onlardan gördük, götürdük ədəb ərkanı, mədəniyyəti, əxlaqı, isməti, sənəti dostatlarımız, müəllimlərimiz, lap kiçik yaşlarımızdan buracan bizə o müəllimlər kəziyyət çəkdi, ustadlarımız kəziyyət çəkdi, hamısına buradan sevgilərimizi diləyik. İndi də siz çoxluğun həm anasısınız, tələbələrinizin, həm bacısısınız. Həm müəllimisiniz. Ana deyirlər, düz deyirlər. Hamısı da ana deyirlər. Siz hamının anasısınız, amma bizim Gülyanamımızsınız. Ona görə bilirəm, ad gününüzdür. Amma biz həm də belə bir gündə sizin səsinizə işitməyi özümüz üçün bir hədiyyət qəbul edirik. Bu günləri mənim ancaq. Oxuduğum mahnı gözəl bir əsəri idi. Şafqatlı yurt bilən Özbekistanım, ilhamlı yurt bilən müzəffər bu olsun Azərbaycanımız üçün. İki ölkə başçısını həsr elədiyim. Çünki mən çox şanslıyam, çox xoşbəxtəm ki, iki dövlətin xalq artist adını daşıyıram və bundan şərəf duyuram. Hər iki dövlət başçımıza da buradan dərin minnətdarlıq hissi ilə başlayıram. Ona görə bu əsəri yazmışıq və bu əsərin də müəllifi əzizimiz hörmətli Akif Azalp şairi. Sözləri öz Özbəkistanda yaşadığı üçün, bugün də Azərbaycanda yaşayır, özü Ordubad Naxçıvan bölgəsində doğulub, amma 30 il Özbəkistanda yaşayan bir insan, buradan salamlayıram Akif müəllimi və onu yazan bəstəkar xanımı sevərək bu günləri, onu da görmək istədim, Yaqut Almaz, o da olarmı, gəlsin biz davam eləyək. Yaqut xanım, Lale, Yaqut xanımı da dəvət edək, gəlsin, amma indi Yaqut xanım gələnə qədər də mən sizə bugün ancaq Tacik, Özbək, Qırğız, Qazaq hamısından mahnılar gətirmişəm. Bir də sabah səhv etmirəmsə, görmüşəm mən təqdimatınız olmalıdır, dəvətnamələri görmüşəm, amma o dəvətnamədən niyə mənə gəlmədi? Birazdan onda danışacaq. Niyə mənə gəlmədi o dəvətnamədən? Dünən yanımda olan bəzi dostlarıma getdi dəvətnamə. Mən özüm burada onda canlı dəvətnamə.
Görsən redaktorumuz nə deyir? Sabahları saat 12-də Elmlər Parkında kitab festivalının bağlanış konserti oxuyacağım bir saat sizinləyəm. Açıq havada məni sevənlər gələ bilərlər. Elmlər Parkı. Elmlər Parkında, bəli. Və oradan da saat 1-ə qədər bir saat konsert verib, saat 2-də də bir klip təqdimatım olacaq ki, onu da sonra açıqlayaq. Ay, ay, inşallah. İnşallah. Və indi hansı mahnı oxuyum? Tacik oxuyum. Bilmirəm. Siz deyin. Bax, bu gün sizin ehtiyarınızı buraxmışıq. Tacik mahnım gəlsin. Və bəstəkarımızı dəvət edək. Yaqut xanım. Gəlsin elə qoyun. Xoş gəldiniz. Yəni, necə bu xanıma onlar ad verməyərdilər yəni? Necə yəni? Ay, çox bu tacik mahnısıydı. İllər öncə Leyla Şərifova. Biz körp olanda onun dilindən eşitmişdik. Mən dinlədim Tacik mahnılarında Səfirin xanımı xahiş eləmiş tədbirlərinə. 3-4 Tacik dilində mahnılarım da var ki, oxumuşam. Xoş gəldiniz sizə. Mənim əzizim bacım da. Dəyəli bəstəkarımız. Mən onu Yaqut xanıma niyə dəvət etdim? Həm çox sevirəm. Bir insan başdan ayağa qədər istedadlıdır bəstəkar olaraq. Bugünkü günümüzün ən gözəl, ən savadlı və mənim ürəyim oxuya mahnıları yazan bəstəkarlarına. Bilirsiniz, Ruslan Səfəroğlu'nu çox sevirəm, onu çox sevirəm. Arif Səlimovu, bir çox gəl... Yəni, bugünkü günümüzdə hər mahnını oxuya bilmirik. Bu, Yaqut xanım, birinci eşitdiyiniz mahnını, Azərbaycan-Özbəkistan dostluğuna olan mahnının müəllifidir. Bu yaxınlarda mən Cənab Tayyip Erdoğan'ın seçki ərəfəsində dəstəyimlə bir klipimiz ortaya səyə gəldi. Onun da sözləri yenə Akif Azalpa, musiqisi Yaqut xanıma məxsusdur. Eyni zamanda Qırğızıstan-Azərbaycan dostluğuna bir gözəl mahnım var. Türkmənistan dövlət başçısına bir gözəl mahnımız var. Bu xanım sözə o qədər münasibəti gözəldir ki, həmən göydə tutur mənim ürəyimdən keçən notları yazır, verir mənə. Və buradan Faiq müəllimi də salamlayıram ki, aranjmanları da o bizə kömək eləyir. Yəni, bax, işləyirik də. İşi qurmuşsunuz. İşi qurmuşsunuz. Çalışırlar ətrafımıza qoxuyuraq. Hələ, birazdan Qırğız mahnımda olacaq sizin üçün. Hamısı var. Bir nə qədər çatarsa, bu qədər oxuyur. İnşallah. Bugün həm də, kiçicik də olsa sizə konsert təqdim edirik. Düzdürmü? İllərlə mənim şahid eləyən bu insan. Bilir ki, mən dünyanın hansı ölkəsində olmuşam. Bax, şahiddir. Biz yolda, Moldaviyada, Qorxmaz müəllim şahiddir ki, iki sahada biz... Moldovan dilində öyrəndim mahnıları. Onların xalq mahnıları idi. Biz ümumiyyətlə, Rəşid Böbdoğdan bizdə belə bir aradık. Siz nəyələşmirsiniz? Hə, gəl. Hə, nə olan ki, hərəşdən oturaq. Hə, inanırsınız, o iki sahada... Adətənənə Rəşid Böbdoğdan qalıb, həmin ölkəyə ki, gedmirsən qastrol səfərinə. Onların bizə, məsələn, xoş olmaz. Qonaqlara gələndə musiqçilər bizim hansı bir Laçını oxusunlar ya hansı bir mahnısını. Bizdə də adətən Rəşid Böbdoğun qalan bir adətən nə idi? Gedən kimi vaxtımız az olurdu, bir də görsən. İki saatə çətindir axı. Hər bir dilin öz spesifik xüsusiyyəti var. Gülünə xamı, heç yadımdan çıxmaz. Yolda ya avtobusda, şəhərlər arası gedəndə, hava limanından, atelə gedəndə öyrəndim mahnı. Öyrənmişiz, yəni görün, söz-sözü necə çəkir. Səfərimiz təəccübləndi ki, ay qılsam bana hava alır. Əzizimiz Polat Bülbüloğlunu, gözəl... Polat müəllimə yoxdur ki, hava salamdır. Yeri gəlmişkəndə bugün Rəşid Beybudovun anım günüdür. Anım günüdür, mən o məhəmməkəyədə gələcəm. Ruhuşad olsun. Deyir, yox, bu Azərbaycanlıdır, deyir, yox, anam Moldavanka. Yəni, o dili... Ama niyə Moldavanka? Özü şahid olduz da. Ana Azərbaycanka. Reklamlardan sonra gəlirik. Şahid olduz da, Tacik masiniz oxudu da. Reklamdan sonra gəlirik, Moldavankayla. Bəli, reklam arası burada baş verənləri kaş ki, efirə təqdim eləyə bilərdik. Bir söhbətlər olur burada ki, gəlir. Ən şirin məqam reklamda olur. Ən şirin, oydan. Ay, ən maraqlı söhbətlər reklamda olur. Amma doğrudan da o qədər dəyərli mövzulara toxunuram ki, mən hərdən. Çünki çox sevinirəm qarşımdakı insanın o sənətə olan sevgisini görəndə sevinirəm. Nə bilmək, sizə xalqın olan sevgisini biləndə sevinirəm. Və bugün də Gülənar xanım doğum günündə yeni yaşına məhz burada qədəm qoyacaq. Onun üçün də sevinirəm.
Bura nə sənətkarlar gəlir, keçir. İnanın ki, mən o qədər xoşbəxt oluram ki. Və hətta deyir, o xoşbəxtlikdən deyirlər, əş aparıcı onsuz da hamı gəlir də qonaq. Yox, hamıdan getmir ki söhbət. Söhbət ondan gedir ki, mən də bir aparıcı kimi seçildiyimi sizin yanınızda hiss edirəm. O da gözəldir. Gözəl sözdür. Bəli, bəli. Razı hemen. Ay, can, can. Şirin baxışların, rəftarın, səmimiyyətin. Qarşılığı da ruhən yaxınlığı, qəlbən yaxınlığı. Arada deyir, gedir, gəlir. Dedim, qoy səsiniz tərif arada çıxsın. Gedir, gəlir. Mən tərif edirsiniz axı səsiniz. Zümrüt elə adı kimi də doğrudan da üzüyün qaşı olur Zümrüt. Doğrudan da saf ürəyinlə, qəlbinlə, o baxışınla, o gülüşünlə, səmimiyyətinlə sevilirsən. Hamımı sevirik. Bilirsiniz, gəlirik verilişə, birdən elə əhval ruhiyyəli gəlirik, aparıcı bizi bütün əhvaldan salır. Boy. Öz tanallığına köklüyür. Mən olan şeydir, öz tanallığını aparır bizi. Amma aparıcı da var sizin kimi ki, bizim hətta əsəbi, yorğun, qaçıb gəlib, stresimiz olur. Sən özündən yorğun gəlmişdin bura. Bəli, gəlib, bax, bu səmimiyyətini, auranı, bu münasibəti görən kimi, hər şey dəyişilir, sanki biz hər şeyi unuturuq. Və salam. Belə saxla. Və salam. Və salam. Mən, bax, hər dəfə deyirəm, yenə deyəcəm. Bir çoxlarının xoşuna gəlmir mən onları. Hər dəfə deyirəm təkrar-təkrar. Amma sizin də bir, həm də aktrisa kimi fəaliyyətiniz olduğu üçün və mən də teatrlarda böyüdüyüm üçün, onun bu havasını bildiyim üçün və orada Nurəddin Mehdixanlı, Allah ona can sağlığı versin. Balaca bir uşağı hər gün Səkinin o tərəfindən çağırırdı ki, balaca, gəl teatra. Balaca, gəl teatra. Məni o vaxtdan elə köklədilər o tərəfə. Mən orada aktrisaların əziyyətini görürdüm. Adicə bir paltarı giyinib tez qrimdən çıxmağım. O, çatdıra bilmirdim. Onun təri, indi hər şey çox rahat olub, çox yerdə. Yəni o vaxt ki, teatr şəraitini nəzərə alsa, çox çətin idi. Fikirləşəndim, ay Allah, bunlar bu qeymi yuyurlar görəsən, bunlar necə giyinirlər bunu. Hər şeyi düşünürdüm, ona görə mənim sevgim xanəndələrə bir başqadır. Zər qədrini zərgər bilər. Özünün istedadın, aktrisalığın, hamısı, cəhnə plastikan, həqiqətən aparıcılığın da çox gözəl. Fəxr edirəm, qürür duyuram hər dən özündən. Nəsibə xanımdan müsahibə almış bir insan kimi. 4 saat gözlədim ki, qrimini silir içərdə. Oturdum, hamı dağılışdı, getdi müxbirlər. Oturdum, yuxum tökülədi, gözlədim ki, yox, mən ondan... Onu gözləməyə dəyərdir. Dəyərdir. Ay Allah, ay Allah. Tamam. Xoşbəxtcəsən. Doğrudan çox xoşbəxtdən Praman. Kaş ki, indiki gənclər də onları yaşaya bilərdilər. Kaş ki. Bəli, Gülyanaq konsertimiz qaldığı yerdən davam edir. Altıyan da şamın. Ad günün mübarək, ad günün mübarək. Ha, işte bu yani. Bəh, bəh, bəh. Ooo! Təbriklər, Gülyanaq. Ay, bu yaşında yeni bir arzu ilə, yeni niyyətlər ilə və yeniliklər ilə canınız sağlam, özünüz həmişə belə enerjili, dinamik, pis gözdən, nəzərdən, pis o xislətli insanlardan uzaq inşallah. Gəlin, siz keçin bura. Siz keçin bura, xayiş edirəm. Keçin ora 25. İkinizin də ad günündə demək olar. Onu mən doğuldum. Məndən 4 gün sonra da Toxmaz doğuldu. Ona görə bizim ikimizin yubreydi. İkimiz birgə tortumuzu kəsəcəyik. Ay, xeyirli uğurlu olsun yeni yaşınız. Heç bizim belə ad günümüz olmamışdı. Ləzzət sağ olsun, Ləzzət İradə xanım. Var olasınız. İnanın ki, qonşu bəli. İnanın ki, tortun şokoladının ətrindən belə lalə ilə bir-birimizə baxa-baxa qalmışıq ki. Çünki ləzzətdəndir. Yiyək o tortdan. Canımız axı çəyimiz, əziz dostlarımız.
var olun siz de, əziz Ağçiçəyim. Həmişə yanımızdasınız, hər anımızda bizimləsiniz. Siz de bizim ailəmizin bir üzvüsünüz. Dostluğumuz əbəd olsun. Nicat sağ olsun, təşəkkür edirəm Nicata da. Nə yaxşı ki, bax, belə dostlarımız var, dostluqdan Allah sizi əksik etməsin. Aycan. Mikrofon götürün, nə olar? Səsiniz qoy, tam aydın gəlsin. Mən bu günləri bir şey də sizə deyim ki, bayaq qeyd elədiniz, ailəmdən çox xoşbəxtəm. Mənim həyat yoldaşım mənim baş tacımdır. Allah hamını xoşbəxt eləsin. Amin. Buradan qaynanamı da salamlayıram, qaynımı da. Anam mən istəyir, onu da salamlayıram. Hər kəsi, bütün xalqımızı. Mən bugün xoşbəxtəmsə, bir ailə, bir ana olaraq, mənim ailə qurmağımın səbəbkarı da qorxmaz olur. Bəli. Onun mənim qaynımla dostluğu sayəsində biz Türkiyədə konsertimizdən sonra şəhərə gəzintiyə çıxdıq. Ay, nələr olub, nələr özəl adama çəksəydim, soruşardım. Plan qurmuşdum, plan qurmuşdum. Gördüm, uzanır hər şey. Ay, güzel plan. Ayrə gəl, nə baxdın? Demə, Tayçin. Ən ağrım bir səniyə verişin axırına saxladın. Bu dostluğu münasibəti ilə biz bir olaraq qonaq getdik və oradan hər şey başladı. Bu gözlüyü dələ xal qarşıda alın, plan sonra qapıdan girənkim Ziyan gözü məni tutdu. Hələ hamıda... Nə tər tutubsa? Nə tər tutdusa, öptü üzümdən. Qonaq gəlmişdim, özüm tutun. Deyirəm, Allah, bu mən niyə öptü? Amma əslində türkülər kimidir onlar da. Gəldi, o qaynanamı sevdim. Evə girən ki, bir həkim xanım. Gerçəkdən ailəyə heyran oldum, amma bilmirdim ki, Ziya mənə gözü düşüb. Bakıya gələndən sonra bilmişim. İndi düzünü deyin, bax, illər sonra etiraf edin. Siz onu bilərək düzənləmiş. Bilərək, mən illər sonra etiraf edirəm. Gözüm də xəbəri yoxdur. Onlar Laləliyidə yaşayırdılar, Laləliyi bölgəsi var. Azəb, dedə, deyirsən. Xoşunallı şey. Çünki... Bəli, mən bilirəm də, mən üstünü açıram. Çünki günahın planında ərə gedmək yox idi. Hələ əməkdar atistəzi almışdım da. Deyirdi, qalq alıq atistəzi. O istimacı siz yaxın. Bəli, söz vermişim. Həyatı, bilirsin, alıraq insanın gücünü. Dedi, səhnə fəaliyyəti planı, qalq alıq atistəzi alın. Dedim, ama günün abi, sən ərə gedə, hər şey olur. Planlı şəkildə etiraf edirəm. İllər keçib, özünün neçə il keçib. Planlı şəkildə biz orada getdik. Mən təşkil elədim onu. Etiraf edirəm. Ona görə deyir ki, dostluq bayramımızda mübarək. Görsünüz, hər şey deyirəm, görürsünüz, necə təsadüf edir. Gerçək dostumdur. Adam belə dostu olan. Mənim dostlarım, qardaşlarım çoxdur. Buradan hamısını salamlayıram. Amma bir şey də vurguluyum ki, mənim sabahki klip təqdimatımı baş tutacaq orada inşallah. Mən ondan ötürü mənim əziz qardaşım Məhsim Məhsimov, Ayırbi Günəşin rəhbəri və bütün yaradıcı heyətə, Vüsal Məmmədov rejissorumuza, bütün kollektivə, aktrisalarımıza, hamısını buradan salamlayıram. Günəş xanımı, Könül xanımı, bütün yaradıcı heyəti və sabah inşallah təqdimatda görüşəcək. Bir ekiz tayım da Xaçmazda Fuad qardaşımı da onu da salamlayıram. Bütün dostlarımı, qardaşlarımı çoxdur bölgələr. Şəmkirdə, istər... Şənbə günü onda inşallah təqdimatda görüşəcəyik. İnşallah. Cəmilə, təqdimatda gözləyirik. İnşallah. Mervi Butik, Merviyə təşəkkürümü bildirirəm, dəyərlisiniz. Çox sağ olun, təşəkkürlər. Artıq mənim ölçülərimə qeym qalmayıb deyə. Mervi. Öpürəm sizi, bütün əməkdaşlarınızı, minnətdaram sizə bugünkü qeymimə görə də Meribə təşəkkür edirəm. Və İDə, təşəkkürlər İDə-yə, İDə Azərbaycanın yerli brendidir və bizim də qonaqlarımızı həmişə istəyir ki, əliboş getməsinlər. Dəyərli bəstəkar xanımımız, danışmadınız, amma var olun. Təşəkkür edirəm Zümrüt xanım və Gülən xanım doğum gününü təbrik edirəm. Allahdan can sağlığı və zirvə arzu verirəm. Və rəhbərliyə də təşəkkür edirəm burada olduğuma görə. Biz sizə təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm ki, o bizimkilər, Gülyana xanımın yeni yaşı xeyirli, uğurlu, düşərli olsun inşallah. Hər kəsə xoş həftə sonu arzu edirəm. Sabah 17.00-da söz baza baxmağı unutmursunuz. Həftənin birinci günündə isə sürpriz qonaqlarla qarşınızdayıq. Gülyana xanım, sizi sevirik.